Salam, xoş gördük sizi, hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında bir daha xoş gördük sizləri. Bildiyimiz kimi, fevral ayının 26-sında bizim üçün tanış bir tarixdir, yəni 26 fevral. Amma eyni zamanda 26 fevralla yanaşı İran İslam Respublikasında da parlament seçkiləri keçiriləcək. İran İslam Respublikasındakı parlament seçkilərinin bizim üçün önəmi təbii ki, orada yaşayan ilk növbədə soydaşlarımızın məsələsi ilə bağlıdır. Yəni bizim üçün, yəni Quzey Azərbaycan üçün Güney Azərbaycan faktoru soydaşlarımızın nöqteyi nəzərindən, onların açısından olduqca əhəmiyyətlidir. Bu parlament seçkilərinin soydaşlarımıza nə kimi təsiri var? Ümumiyyətlə, Güney Azərbaycanda mövcud durum necədir? Orada baş verən siyasi proseslər haqqında. Bugünkü verilişimizə sizin də çox yaxşı tanıdığınız, hörmətli alimimiz, tarix üzrə fəlsəfə doktoru və son günlər Bütöv Azərbaycan ocaqlarının sözçüsü təyin olunmuş hörmətli Dilavər bəy Əzimlini dəvət eləmiş. Dilavər bəy, xoş gəldiniz. Çox sağ olun. Mən də fürsətdən istifadə edib kanalımız üçün rəhbərinə xüsusi minnətdarlıq edirəm. Çox böyük iş görürlər. Çətin şəraitdə açıqdır. Böyük auditoriyası var. Onu izləyənlərdən biriyəm. Təşəkkür edirəm. Biz təşəkkür edirik. Yəni, mövzu aydındır. Bizim üçün İranda parlament seçkiləri qonşuluq münasibətlərindən daha çox orada yaşayan soydaşlarımızın durumu açısından çox önəmlidir. Sizcə, bu parlament seçkilərinin bizim Güney Azərbaycanda yaşayan soydaşlarımıza nə kimi təsirlər ola bilər? Varmı? Əgər varsa, nədir? Bu, mən daha çox artıq Güney Azərbaycan yox, Azərbaycanın güneyi adlandırıram. Təbii, təbii. Tarixi baxımdan daha belə yaxşıdır. Bu, mən İranda keçəcək parlament seçkiləri hal-hazırda istər xarici, həm də yerli analitiklər tərəfindən ciddi izlənir. Özü də gördünüz ki, bu ilkin mərhələ sona qədər tamam ayrı istiqamətdə getdi. Prosesləri daha çox izləyirlər ki, mühafizəkarlarla islahçılar arasında. Amma son məlumatıma görə artıq mühafizəkarlar çalışdılar ki, İslahçıların bir çox nümayəndələrin qeydə almasınlar. Yəni, proses bu istiqamətdə gedir. Həm də İranın bu dönəmində əhəmiyyət kəsb eləyir. Bildiyimiz kimi, İran üzərindən blokada götürülüb və İran biraz qapalı cəmiyyətdən açıq cəmiyyətə doğru irəliyir. Və son dövr mən ümumən həm yerli, həm də İrandan olan analitiklərindən, söhbətlərindən müəyyən nəticəyə gəldim. Nəticə bundan ibarətdir ki, İran dəyişikliklərə ciddi hamilədir. Yəni, burada dəyişikliklər gedəcək. Amma İranda iki qüvvə üz-üzə dayanıb. Bayaq dediyim kimi, mühafizəkarlar və islahçılar. Mühafizəkarlar daha güclüdür. Və bir tərəf qeyd edirdi ki, ola bilsin, islahatçılar əvvəllər, məsələn, ta ki 15-20 gün bundan qabaq, parlamentdə üstünlüyə ələ alsınlar. Təbii ki, bu inandırıcı görünmürdü, çünki siz də bilirsiniz ki, orada böyük bir məclis var, Xubriqan məclisidir. Əsas məsələlər orada həll olunur. Amma söhbət parlamentdə tərkibindən gedirdi. Amma son dövr dününə qədər izlədiyimə görə artıq o, yəni mühafizəkarların daha doğrusu qələbəsi labuddur. Mən belə istəyirəm. Əslində, Dilavər bəy, biz də izləyirik təbii ki, bu seçkiləri. Seçki öncəsi bir neçə filtrlər var. Bəli. Hər dəfə bizdən soruşanda ki, İrandakı seçkilərlə bizim Azərbaycanda keçirilən seçkilərin fərqi nədir? Bizdə müxalifət aşağı-yuxarı seçkidə iştirak edə bilir. Amma İran qanunvericiliyinə görə müxalif düşüncəli adam, hətta hakimiyyətin müxalifi, söhbət dövlətin müxalifətindən getmir, bir mənalı şəkildə filtrin birinci bəndində, deyən ki, Niqahban Şurasına getməmiş, onun sənədləri geri qaytarılır və ona belə bir məktub gəlir ki, siz İran İslam Respublikası quruluşuna müxalifsiniz və müxalif olduğunuza görə də siz bu seçkilərdə iştirak edə bilməzsiniz. Bunu heç araşdırmağına da gərək duymurlar. Yəni, fakt budur ki, seçki öncəsi artıq məsələ həll olunub, belə görülür İranda. Bizim üçün önəmli olan bəzi Güney Azərbaycanlı soydaşlarımız, bunu artıq sizə bir bütöv Azərbaycan ocaqlarının sözçüsü kimi təbii ki, müraciət edirik. Adətən, siz bir tarixçi alim kimi daha çox elmi, ideoloji, tarixi məsələlərdə fikir bildirirsiniz. Amma mən konkret olaraq bütöv Azərbaycan ocaqlarının sözçüsü kimi, yəni bu məsələ ilə məşğul olduğunuza görə, bu prosesin, yəni bu seçkilərin bizim Güney Azərbaycandakı soydaşlarımıza
Nə kimi təsir ola bilər? Yenə onu bitirim, Rüfət bəy. Amma mən şəxsən hesab edirəm ki, hansı formada olsa da islahatçılar düşəcək. Yəni, koalisiya, nə bilim, nə. Və mən özüm şəxsən hesab edirəm ki, islahatçıların orada müəyyən mövqe qazanması ümumi İran sistemində müəyyən dəyişikliklərə səbəb olacaq. Amma bizim ümumiyyətlə günü ilə bağlı hansı proseslər gedəcək? Elə deyim, söhbətlərdən mənə bəlli oldu ki, əslində belə götürsək, islahatçılar daha çox anti-türkdir. Yəni, islahatçılar da o mövqə daha güclüdür. Yəni, paniranis düşərgəni təmsil etdiklərinə görə. Amma ümumiyyətlə götürəndə hesab edirəm ki, istər mühafizəkarlar, istər islahatçılar bunu yaxşı anlayırlar ki, güneysiz, güneydə bir çox məsələlər var ki, o həllini tapmalıdır. Məsələn, dil problemi. Son dövrdə baxırsan, İranda ciddi proseslər gedir. Hələ bəlkə də yadınızda var, Əhmədnicatın prezidentliyi dövründə İranın xarici işlər naziri Türkiyə səfər eləyəndə orada belə bir ifadə işlətdi. İranın 40%-i Azərbaycan Türkiyə, onlar Azəri deyirlər bəli. Azərbaycan Türkləridir. Və Azərbaycan Türkiyəsində danışır. Bu müəyyən mənada gündəmdə olan bir yəni bir proses olub, üzə çıxarmırlar. Amma son dövrdə gedən proseslər xüsusilə haray-haray mən türkəm İran üçün ciddi problemlər yaradacaq. Və bu baxımından hesab eləyəm İranın ümumiyyətlə blokadanın açılması və bu parlament seçkilərinin keçirilməsi mən bir hesab edirəm ki, islahatçılardan söhbət eləmişəm. Məsələn, Azərbaycanın güneyindən olanlardan hətta bir-iki nəfər var ki, düşmə ehtimalı var. Siz yəqin xatırlayırsınız, yəni ötən ay Güney Azərbaycanda bir qrup milli fəal müraciət elədilər seçkilərdə iştirak etməyə. Çox təəssüflər olsun ki, heç birinin namizədliyi qəbul olunmadı. Və bir şey maraqlıdır ki, onların hər biri gələcək parlamentdə 21 Azər Hərəkatının Seyid Cəfər Pişəvərinin rəhbərliyi ilə qurulmuş Azərbaycan Milli Hökumətinin proqramlarının parlamentə daşınmasının bir proqram kimi, bir platforma kimi irəli sürmüşdülər. Yəni, hər halda söhbət federativ İrandan gelirdi gələcəkdə. Yəni, bizim milli fəalların heç birinin namizədliyi qeydə alınmadı. Bəli. Onların namizədliyi geri qaytarıldı. Sizcə, belə bir situasiyada milli fəalların öhdəsinə nə düşür? Mənə elə gəlir ki, milli fəalların öhdəsinə düşən əsas məsələlərdən biri də türk dili məsələsidir. Bunu İranda nətər deyərlər, artıq gündəmə gəlmiş bunun inkişafının təminatını təmin etmək lazımdır. Yəni, daha geniş şəkildə. Yəni, bilirsiniz, İran cəmiyyəti belə götürək, siz məndən yaxşı bilirsiniz, biraz fərqli cəmiyyətdir. İran üzərindən blokada götürəndən sonra İranda hesab edirəm ki, o demokratik proseslər gedəcək. Niyə görə gedəcək? Baxın, istər İran mühacirəti, istər İran iş adamları daha çox Avropaya, Amerikaya gedirlər. Yəni, belə götürək də Rusiya üst tutmurlar ki, daha çox bura gedirlər. Və bu təsiri siz məndən yaxşı bilirsiniz. Yəni, Avropada gedən prosesləri. Deyə bilək ki, vahid deyirlər, dağınıqdırlar. Amma söhbət dünya görüşdən gedir, dünya görüşdən. Və hesab edək ki, bizim güneyimizin mühacirəti üçün Avropada çalışanlar da var, imkanları var. Güneyin içərisində ilişkiləri var. Amma mən hesab edirəm ki, bütün bu proseslər güneydə geniş bir səth alacaq. Və belə götürək, Təbriz Bələdiyyəsinin, nətər deyərlər, dili ilə desək ki, dil məsələsini gündəmə gətirdi ki, qoyulmalıdır. Və bu proses İranda sürətlənəcək. Və hesab edirəm ki, bizim milli fəallar bu sahədə aktiv olmalıdır. Amma milli fəallara da aktivlik daha çox buradan təminat getməlidir, müdafiə olunmalıdır, məsələ qaldırılmalıdır, məsələn, beynəlxalq səviyyədə qaldırılmalıdır, yüksək
Avropa qurumları səviyyəsində, BMT səviyyəsində hesab edilir. Yəni İran xaricindən, Güney xaricindən. Güney xaricində Azərbaycanın quzeyi bu sahədə ciddi işləyir. Dilavər bəy, bilirsiniz ki, Güney Azərbaycanda siyasi fəaliyyət, yəni milli yöndə siyasi fəaliyyət ümumiyyətlə yasaqlanıb və İranda faktiki olaraq partiyalar fəaliyyət göstərir. Və göstərən siyasi təşkilatlar da sırf sistemin nəzarəti altında, təbii, sistemin öz içində olanların təşkilatlarıdır. Biz yaxşı xatırlayırıq ki, 3 il bundan öncə yeni Gamoh təşkilatı elan olundu. Dəyərli milli fəallar Lətifə Səni, Mahmud Fəzli, Yürüş Mehrəli Bəyli, Behbud Quluzadə və Sabalan Bradmeyr tərəfindən, yəni 5 nəfər mərkəzi komitənin üzvü olaraq bu təşkilatın mövcudluğunu elan elədilər, amma onların aqibəti hamımızın göz qabağındadır ki, hər birinə 9 il həbs cəzası kəsildi. Bunlar hələ də o qardaşlarımız həbsdədirlər. Yəni, onsuz da bizim Güney Azərbaycanda fəaliyyət imkanları yalnız mədəni dil və eyni zamanda təhsil mədəniyyət həddində qalıb. Çünki siyasi mübarizə imkanları yoxdur. Bayaqlar çox gözəl qeyd elədiniz. Güney xaricindən onlar dəstək almalıdırlar. Çünki haqq mübarizədə təbii ki, ölkə daxilində də ağır represiv şərait var. Güney xaricindən dəstək almalıdırlar. Mən bunu demək istəyirəm ki, baxın, bugün parlament seçkiləri olacaq sabah və sizcə parlament seçkilərindən sonra biz artıq gördük ki, bizim milli fəallar seçkiləri boykot eləmədilər. Yəni, bu hakimiyyət bunu da gərək anlaya. Seçkilərdən sonra sizcə seçiləcək parlamentlə güneyli milli fəalların münasibətləri necə qurulmalıdır? Bax, əgər qeyd elədiniz ki, orada islahatçı düşə bilər, mühafizəkar düşə bilər. Bax, bu dil məsələsində nə kimi əlaqələr qurula bilər sizcə? Bir şey vurğulayım ki, yəni bu İranda keçiriləcək parlament seçkiləri niyə diqqətimi cəlb elədi? Hesab edirəm ki, İran daha əvvəlki, laf əvvəlki tam mühafizəkar İran olmayacaq. Yumşalmalar gedəcək. Və məsələ nədir? Məsələ kökündə nə dayanır? Avropa, ta ki, Amerika ilə münasibətlərin inkişafı İranda insan haqlarını gündəmə gətirəcək, dil məsələsini gündəmə gətirəcək və nə qədər paniranist olsa da, əgər o demokratik proseslərin inkişafı üçün müəyyən addımlar atacaqsa da, bizim o bayaq dediyiniz ki, milli fəalların ümid bəslədiyi əsas amillərdən də biri budur. Və bu mənada hesab edirəm ki, o yumuşalmalardan istifadə eləmək lazımdır. Amma biz necə, məsələn, mən bir sözcü olaraq necə kömək eləyə bilərəm, nə dər yardım eləyə bilərəm. Belə götürsük ki, biz Azərbaycan, ümumən götürsük, Azərbaycan ictimai, siyasi, ümumi şuurunu vahid götürsəm, yarıdan çox, yarı yox, daha çox o izlədi. Yəni, sayı quzeydən 4 dəfə çoxdur. 4 dəfə çoxdur. Və hesab edirəm ki, ərazi də aşağı yuxarı o qədər. Biz, məsələn, onlar yox, bayaq dediyiniz kimi, onların üzərinə düşən onsuz da vəsfəni işi yerinə yetirirlər. Və açıq deyək, əgər meydanlarda haray-haray mən türkəm deyir, həbsaniyələ gedir, səbsanalara gedirsə, o cür çətin şəraitdə və yaxud qadağan olunmuş bir şəraitdə bu işi görürlərsə, mən hesab edirəm ki, biz maksimum şəkildə öz fəaliyyətimizdə bu məsələlərə önəm verməliyik. Hansı məsələlərə? Yəni, deyək ki, məsələ qaldırmalıyıq buradan. Artıq onlar orada qaldırmalıdır. Biz məsələ qaldırmalıyıq ki, İranda o dil məsələsi ciddi şəkildə. Hətta mənim işlədiyimə görə, siz bilərsiniz, keçmiş türk əsirli səfirlərdən hətta məktublarında da qeyd edirlər ki, türk dilinin ikinci dil səviyyəsində gətirib çağırılması. Amma mən isə bilirəm ki, mən başqa cür yanaşıram. Deyək ki, bunlara demək lazımdır ki, əslində, siz türk millətinə minnətdar olmazsınız ki, fars dilini ədəbi dil səviyyəsində qoruyub saxladı. İran əslində kültürü buna görə türklərə minnətdar olmalıdır. Yəni, bu dilin ədəbi dilə, bu dilin yazı dilinin inkişafında türklərin əvəzsiz xidmətləri olub. Başqa birisi olsaydı bəlkə də o dövrdə, o dil ümumiyyətlə yaşaya bilməzdi. Yəni, etiraf eləyək ki, fars dilinin inkişafında türk imperiyaların əvəzsiz rolu olub. Və belə baxsaq,
ədəbi səviyyəsində inkişaf elətdiriblər. Yəni, ondan əlavə, fərqli cəmiyyətdə açıq deyək, Rüfət bəy. Məsələn, SSRİ dönəminə bir baxın, biz deyirik ki, SSRİ xeyli fərqlənirdi deyək ki. Azərbaycan dilində universitetlər, Azərbaycan dilində institutlar, sərbəst öz dövlətində dilini danışırdı. Yəni, bunu vermişdi. Hətta 1979-78 konstitusiyasında rəsim dilimiz var. Mən elə bura gələndə bir daha vərələdim. Bunu İranda artıq önə çəkən tarixçilər var. Oradan biri Həsən Raşididir. Onun öz kitabında da qeyd edir ki, yəni, bu artıq belə olmaz. Yəni, nə təriyyədir? 1935-dən sonra hamısı qadağan elədin. Yalnız xars dilin gündəmə saxladın. Əslində, İranın öz içərisində hesab eləm, hətta o mühafizəkarların içərisində də bunu başa düşürlər. Amma artıq əməli addımın atılmasının tələbi qaldırılmalıdır. Xüsusilə hesab eləyirəm, bizdə rəsmi səviyyədə buna əhəmiyyət verməlidir. Bilal bəy, 30-cu illərdən başlayaraq, bayaq qeyd etdiyiniz kimi, Rıza Şah Pəhləvi dönəmində artıq dövlətin adının Persiyadan İrana çevrilməsindən sonra biz yaxşı bilirik ki, nə Qacarlar dönəmində, nə Səfəvilər dönəmində dövlət dili deyilən bir anlayış olmayıb. Yəni, konkret olaraq, bu dövlət dili anlayışı beynəlxalq hüququn ortaya gəlməsindən sonra, hüququn inkişaf etməsindən sonra ortaya çıxan bir anlayışdır və 20-ci əsrdə də formalaşmış bir institutdur, yəni hüquqi termindir. Və 30-cu illərdən sonra, Rıza Şah Pəhləvi dönəmindən sonra, birbaşa o türk setizi deyirlər fars dilində, yəni türkə qarşı bir savaş açıldı, yəni Panirani cəhbə tərəfindən və o dönəmdən bugünə qədər aşağı-yuxarı monarxiya sistemi dəyişdi, İslam Respublikası sistemi quruldu, amma türkə qarşı olan münasibət nisbətən inqilabdan azacıq sonra dəyişsə də, amma ideologiya dəyişmədi. Yəni, fars dilinin hegemonluğu, digər millətlərin ikinci dərəcəli hesab olunması. Bax, mən istəyərdim ki, bir tarixçi alim kimi sizdən bunu soruşam. Pandiraniz düşərgə bununla öz varlığını qorumaq istəyir. Bu nə vaxta qədər davam edə bilər? Bu, ümumiyyətlə, tarix sübutu eləyir ki, bu cür siyasətin ömrü uzun olmur və süqut eləyir. Bayaq dediyim kimi, SSRİ kimi müəyyən mənada o cür nötər deyərlər, bir güzəşlər verən bir imperiya 100 ilə qədər yaşaya bilmədi. İran belə götürsək, mənim ümumiyyətlə mövqeyimi bilirsiniz. Həmişə mən deyirəm, İran mənim öz subyekti mövqeyimdir. Dindar ölkə deyil. İran siyasi şiəliyi əlində alət etmiş. Paniranizmə yox, fars şövinizmini yaradan və ona xidmət eləyən bir açıq deyək, adın teokratik qoymuş bir dövlət. Ona bir şubiyyə düşüncəsi də deyirlər. Bəli, bəli. Niyə görə deyirəm? Əvvəla, bu İslam dövlətin əgər rəsmi eləyirsə, İslami qaydalara əməl eləməlidir. Yəni, ən böyük insan azadlığı, nə bilim, rahat insanların öz dilində danışmaq, fikirlərini bildirmək əslində, nətər deyərlər, İslamın dini kitabı Quranda əksini tapıb. Bərabərlik, misallar, təbii. Məsələn, belə baxaq da, üzr istəyirəm. Türkiyə dünyəvi dövlətdir. Amma əsl dini münasibət Türkiyədədir. Yəni, heç kəs orada məcbur elə bilər ki, sən dindar ol, dindar olma. İnsanlar könüllü şəkildə buna gəlib. Könüllü şəkildə də, indi hesab eləyirəm ki, haradasa bir geriləmələr baş verəcək. Bu baxımdan yanaşsıq, mən şəxsən deyirəm, adı teokratik dövlətdir. Amma bu dövlətə teokratik demək olmur. Və bu cür rejimlər, açıq deyim, çox yaşaya bilmir. Nə qədər sıxsan, ondan sonra inkişaf yenidən başlayır və bu inkişaf nəticəsində də onun fəsadları ağır olur. Və bayaq yeni gəlib toxunuram, hesab edirəm ki, istər islahçılar içərisində, istər mühafizəkarlar içərisində bunu anlayanlar var. Və mən nəyi düşünürəm, mən özümü bayaq yeni qaydıram. İslahatçıların orada müəyyən mövqe əldə eləməsi İranı biraz, nətər deyərlər, tam indi açıq olan o qapalıqdan biraz da çıxardacaq. Və burada Türkiyənin mövqeyini xüsusi vurğulamaq istəyər. Bir şey burada sual gəldi ortaya. Bəzi milli fəallarımızın, yəni siyasi fəallarımızın belə bir düşüncəsi var idi ki,
Qərb embargoları götürsə, artıq İrana qarşı mövqe sərgiləməyəcək və İranda milli haqlar daha da boğulacaq, tapdanacaq bu müslüm. Çünki İran məsələsi gündəmdən çıxacaq. Biz yaxşı xatırlayırıq ki, 2012-ci ilin sentyabrında Amerikan Kongresmi Donar Orabahir Güney Azərbaycan məsələsini Kongresə belə çıxarmışdı. Amma bugün artıq hiss olunur ki, biz özümüz də qərb ölkələrinə gedəndə İran məsələsi ilə bağlı loyaldır münasibətləri. Hər kəs İrana bir qərb ölkələr özəlliklə bir bazar kimi baxır, münasibət qurmaq istəyir və yaxud da İranın enerji resurslarından alternativ enerji mənbələri kimi, məsələn, Avropa öz qazının əksəriyyətini Rusiyadan alır. Təbii ki, İran da onun üçün gələcəkdə böyük partnyordur. İran neftinin embargosunun götürülməsi məsələsi var. Qərb bunda maraqlıdır. Bax, belə bir situasiyada iki fikir ortaya çıxır. İran və Qərb arasında münasibətlərin normallaşması Güney Azərbaycan Milli Hərəkatına müsbət təsir edəcək və əksi normallaşması mənfi təsir edəcək. Müsbət təsir edənlər, siz dediyiniz kimi, İranın açılması, qərb dəyərlərinin, demokratik dəyərlərinin İrana daxil olması yenidən və bunun ölkədə yumşalmanın olması. Digər tərəfdən isə qərbin İrana qarşı təzyiq imkanlarının azalması, yəni etniklərə, özəlliklə Güney Azərbaycandakı soydaşlarımıza nəzərə. Mən istəyərdim ki, sizcə bunun hansı daha çox real görünür? Bu məsələdə iki variantın ikisini də nəzərdən keçirmək lazımdır. Əvvəla istər-istəməz o dediyimiz proseslər, demokratik proseslər İrana daxil olacaq. Niyə daxil olacaq? Bayaq dediyim kimi, İran cəmiyyəti daha çox Avropa cəmiyyətinə meyillidir. Yəni, daha çox ora gedirlər. Və istər-istəməz bu, bayaq, o ciddi dəyişikliklər baş verəcək. Amma mən burada bir başqa şeyə vurğulamaq istəyərdim ki, son günlər belə götürsə, biz qərb deyəndə ilə Amerikanı da qatırıq. Təbii. Amerika mühitində artıq Güneydə Azərbaycanlıların, Azərbaycan türklərinin dil məsələsi, hətta onların nətər deyərlər, ayrılmaq məsələsinə qədər ortaya gəlib. Amma son dövr mən daha çox ümid bəslədiyim bir proses gedir. O proses bölgədə Türkiyənin rolunun həddən artıq artmasıdır. Və hətta bəzə mən qorxuda hiss eləyirəm. Mən çox belə bu araşdırmalara baxıram, deyək ki, Amerikan analitiklərinin, Qərb analitiklərinin, Türkiyənin özün analitiklərinin araşdırmalara baxıram. Bilirsiniz, bu məsələdə həll edici yerlərindən biri də Türkiyə dövləti tutur. Və Amerika özü də artıq bayaq dediyimiz kimi, mən elə gəlir iqtisadi rıçaqlardan sonra çox daha çox qlobal dünyada nəzarət mexanizmi əldə saxlamaq üçün hansısa bir dövlətin dövlətə, belə deyək ki, isnad eləmək və onunla birgə getmək məsələsi var. Hesab eləm, bu Türkiyə dövlətidir. Hətta Rusiyanın bir analitiki yazır ki, Türkiyə o dərəcədə inkişaf edir ki, bəzi hallarda Amerika maraqlarını saymır və Amerika Türkiyənin maraqlarını hesablaşmağa məcburdur. Yəni, son Suriya olayları bunu göstərdi. Və bu məsələdə Türkiyənin rolu çox önəmlidir. Və bu önəmi kəsb edən əsas məsələlərdən biri də Türkiyə dövlətinin Güney ilə bağlı sərgiləyəcəyi mövqədir. Yəni, onsuz da bu gedir. Bu yönləri siz də yaxşı bilirsiniz. Bölgədə əsas izlənən televiziyalardan biri Türkiyə televiziyasıdır. Təbii ki. Türkiyə televiziyasıdır. Bəlkə də dünyada. Və açıq deyim ki, Türkiyə bütün istiqamətlərdə çalışır ki, İranla yaxın münasibətlər qursun. Yaxın münasibətlər. İranda da bunu anlayırlar. Xüsusilə mən belə hesab eləyirəm. İslahatçılar bunda çox, nətər deyərlər, qərarlıdırlar. Yəni, müasir texnologiyanın inkişafı Güney Azərbaycan hərəkatına müsbət təsir. Və bir şey xatırladım, Əbri Gündəşin İrana səfəri, onun necə qarşılanması və yaxud bizim Azərbaycan türklərinin, yəni özünün necə türkliyini ifadə eləməsi, Türkiyə məsələsi və bu baxımdan hesab eləyirəm ki, bu ciddi önəm kəsb edən amillərdən biridir. Niyə görə amillərdən biridir? Türk dilinin ümum
belə deyək, qlobal bir dilə çevrilməsinin zamanı yetişir. Və hesab edirəm ki, Türkiyə mənim aldığım informasiyaya görə BMT səviyyəsində türk dilinin BMT dili olması məsələsini qoyacaq gündəmə. Və bu areal böyüdükcə iki istiqamətdə gedəcək. Dil arealının böyüməsi, bir də türklər arasında konsolidasiyanın güclənməsi. Və İran bu çevrədən kənara çıxa bilməyəcək. Ona görə də İran istəsə də, istəməsə də Azərbaycan türk dili İranda ikinci dövlət dili səviyyəsinə gələcək. Amma ondan qorxurlar. Qorxurlar. Çünki əslində Azərbaycan türk dilinin gündəmə gəlməsi, ikinci dövlət dili səviyyəsinə gəlməsi İrana sahib olmaq kimi bir şeydir. Təzədən. Amma yenə də deyirəm, bir məsələ var burada. Bir ciddi maniya. Maniya nədir əslində? Maniyanın biri Azərbaycan türklərinin öz içərisində baş verir. Onları da qınamıram. Deyək ki, məsələn, mən çox ilə söhbət eləyirəm də bunların. Orada da, Təbrizdə olanda da söhbət eləmişəm. Bilirsiniz, onlar deyir, biz, məsələn, niyə görə, məsələn, daha çox fars dilinə önəm verirlər ki, uşaq fars dilində oxusun. Çünki gələcək vəzifədə işləmək üçün bu fars dilini bilməlidir. Yəni, alternativliyi yoxdur. Azərbaycanla istəyirini müqayisə elədim. Amma məsələn, mən bir kənd uşağı olaraq, məsələn, bilirdim ki, Bakı dövlətə girə bilərəm, öz dilimdə oxuya bilərəm. Əgər o ən çətin məsələ, İranda bu məsələni həll eləməkdir, mədrəsələrin, türk dilində mədrəsələrin açılmasıdır. Yəni, mən deyə bilmərəm, bu nə zaman açılacaq. Buna İran istər-istərcə, yəni, ikinci etap olaraq, amma birinci, o ikinci etap gələcək. Birinci etap isə bilirəm ki, dil məsələsi həllini tapacaq və bu ciddi məsələdir İran üçün. Proqramımızın sonuna gəlib çatdıq. Birinci kəlmə də bu yöndə bütün Azərbaycan ocaqlarının gələcək planları haqqında eşidək. Bir dəqiqəli vaxtımız qalır. Biz bütün Azərbaycan ocaqları olaraq bu məsələyə ciddi önəm veririk. Xüsusilə İranda Azərbaycan türk dilinin inkişafına, Azərbaycan türk dilinin İranın dövlət dili, ikinci dövlət dili səviyyəsinə çatması uğrunda biz mübarizəmizi davam etdirəcək və biz İrana bütöv baxırıq. İrana özümüzün türklərin doğma vətəni kimi baxırıq. Yəni İran coğrafiyası türklərin coğrafiyasıdır və hesab edirəm ki, biz bu coğrafiyanın sahibi olarsıqsa olacaq inşallah İranda bütün xalqlar hürr halında yaşayacaqlar. Çox sağ olun Dilavər bəy, təşəkkür edirik. Bugünkü verilişimizə gəldiyinizə görə biz də buradan elə fürsətdən istifadə edib bütün soydaşlarımıza soydaş proqramından salam və sevgilərimizi çatdırırıq. Mən də sizə təşəkkür edirəm. Çox böyük görürsüz. Allah köməyiniz olsun. Sağ olun. Əziz izləyicilərimiz, bir də nəzərinizə çatdırırıq ki, bugünkü verilişimizin qonağı tarix üzrə fəlsəfə doktoru Dilavər Əzimli idi. Sağ olun, sağlıqla qalın.